Beynəlxalq Qırmızı Xaç Komitəsi Dağlıq Qarabağın əhalisinə yardım göstərməkdə davam edir. Qalanyos bu barədə BBC-yə istinadən xəbər verir. Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri Qarabağda döyüş əməliyyatları zamanı zədələnmiş 500 evin bərpası üçün bölgəyə tikinti materialları göndərib. Bundan başqa məlumata görə məktəblər, uşaq bağçaları və su resurslarının idarə edilməsi orqanlarına fasiləsiz elektrik təchizatının təmin edilməsi üçün generatorlar da verilib. Qeyd edək ki, Rusiyanın sülh məramlı kontingenti Qarabağın kommunal xidmətləri ilə birgə mülkü infrastrukturun bərpası istiqamətində də işlər aparır. O cümlədən Rusiya Fövqəladə Hallar Nazirliyi artıq 3-cü humanitar yardım partiyasını göndərib. Hal-hazırda 54 vaqondan 9-u artıq Qarabağa çatıb.